Salam əziz izləyicilər. Sabılçı rayonu Zabatpir qəsəbəsində 2 sotun içində kürsülü təmirli 3 otaqlı həyət evi satışa çıxıb. Ev 307 nömrəli orta məktəbin yanında yerləşir. Kanalizasiya sistemi mərkəzidir. Qiyməti 45 min manatdır. Yəl alıcı olsa indirim olunacaq. Həyətinə 2 maşın asanlıqla daxil olur. Bar verə meyvə ağızları da var. Daxil oluruq evə. Aboy vurulub kombistil sistemi xətti çəkilib. Bura yataq otağıdır. Satış zamanı mətbəx mebeli də evdə qalacaq. Bura qonaq otağıdır. Evin ümumi sahəsi haradasa 90 kvadrat ola bilər. Təkrar qeyd edirəm, qiyməti 45 min manatdır. Yalnız olsa indirim olunacaq.